Kirantsda Azərbaycan sərhədindən bir neçə metr aralıda yerləşən məktəbi ziyarət etməyim heç vaxt olmadığı qədər təhlükəsizdir. Bu sözləri Ermənistan Başnaziri Nikol Paşinyan deyib. Məsuliyyətlə bəyan etmək istəyirəm ki, müstəqil Ermənistanın tarixində Kirantsda məktəbi ziyarət etmək indiki qədər təhlükəsiz olmayıb. Kirantsda yaşamaq heç vaxt indiki qədər təhlükəsiz olmayıb, Paşinyan bildirib. O əlavə edib ki, Kirantsda məktəbə getməyin təhlükəsiz olması ilə bağlı bəyanat azərbaycanlılar olan Xeyrimli kəndində də məktəbə getməyin təhlükəsiz olması deməkdir. Bundan əlavə, Başnazir Kirantsdakı delimitasiya prosesini dövlət üçün böyük uğur adlandırıb. Dövlətinizin harda başladığını və harda bitdiyini bilməyəndə sual yaranır ki, sizin dövlətiniz var ya yox? Biz Kirantsda müstəqil, suveren, güclü və sülhsevər Ermənistan dövlətinin təməl daşını qoyduq, Paşinyan bildirib. Qeyd edək ki, sözügedən məktəb Azərbaycan sərhədindən 40-50 metr aralıda yerləşir.